Bir hacker forumunun 1,5 milyard Facebook istifadəçisinin məlumatlarının ələ keçirildiyini iddia etməsindən dərhal sonra məlumatlar satışa çıxarıldı. 1 milyonlu 5000 dollara satan hakerin təqdim etdiyi nümunə məlumatlar hər hesabın məlumatlarının gerçək olduğunu göstərir. Bilindiyi kimi Facebook və onun törəmə şirkəti Instagram və WhatsApp-a 4 oktyabr axşamından etibarən daxil olmaq olmur. Səlahiyyətlilər problemi həll etməyə çalışarkən problemin mənşəyi ilə bağlı bir çox iddialar irəli sürülür. İndi ortaya çıxan olduqca ciddi bir vəziyyətdən danışacaq. Ancaq bunun saytların qəzaları ilə nə dərəcədə əlaqəli olduğunu hələlik bilmirik. Yeni ortaya çıxan məlumatlara görə Hacker Forum saytında 1,5 milyard Facebook istifadəçisinin məlumatlarının ələ keçirildiyini bildirən bir yazı paylaşılıb. Bu yazı sentyabr ayının sonunda yazılıb. İndi saytda yazılanlara görə bu məlumatlar satılır.